Çalışan. Bəli. Ana, telefon. Bəli. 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 Polis baş leytanı Həsənli. Həyat yoldaşımdır. Oğlumdur. Bəli, nişanlımdır. Bəli, qızımdır. Ağır qəza baş verib. Yolun piyadalar sürmən yan olunmayan hissəsindən keçəndə avtomobil vurub. Nə? Atandı. Necə? Nə? Ağır? Nə danışırsan ay bala? Vəziyyətin necədir? İndi hardadır? Hara aparıblar? Hardadır? Ha? Mən indi hara gəlim? Başınız sağ olsun. Yol hərəkət qaydalarına riayət eləməyincə doğmalarınıza bu cür zənglər gələ bilər.